Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomuzda plastilindən göbələk hazırlayacağım və əlavə dekor olaraq ağac qabığından istifadə eləmişim. Bizə iki rəng plastilin lazım olacaq. Əvvəlcə ağ rəngdən gövdə hissəni hazırlamaq üçün top formasını əldə edirik. Daha sonra nisbətən oval forma verdik ki, gövdəyə bənzəsin. Biraz da yastı forma veririm. Daha sonra isə qırmızı rəngdən papaq hissəni hazırlayacağım. Yenə əlimizlə plastilini yumuşaldandan sonra top formasını əldə edirik əvvəlcə. Daha sonra isə orta hissədən sıxıram ki, biraz yastı forma alsın. Və papaq formasını vermək üçün baş barmağımızı içəridən sıxırıq və digər barmaqlarımızı üst hissədən İçəriyə doğru sıxırıq ki, həm kənar hissələr biraz nazilsin və eyni zamanda belə papaq formasını ala bilsin. Xal üçün çox kiçik bizə balaca toplar lazım olacaq. Onu da demək istəyirəm ki, mən bu dekordan Novruz səbətində istifadə eləmişəm. Və həmin səbəti hazırladığım videonun içərisində bu dekorun hazırlanmasını qısa olaraq göstərmişdim. Və bir də ayrıca olaraq kanalda yerləşdirmək istədim ki, sırf belə plastilindən dekor hazırlamaq istəyən izləyicilərimiz üçün axtardıqda, izləmək istədikdə daha rahat olsun. Eyni qayda ilə 2 ədəd göbələk hazırladım və dekor kimi istifadə eləyə bilim deyə ağac qabığının üzərinə yapışdıracaq. Təbii ağac qabığıdır və kənar hissələrə belə süni çim var, ondan kiçik hissələr kəsib yapışdıracaq. İstəsəniz, qəhvəyi rəngdə plastilindən kötü və yaxud da ağac budağı hazırlayıb, göbələkləri onun üzərinə yapışdıra bilərsiniz. Yəni, əgər istəsəniz ki, dekorun bütünlüklə hamısı plastilindən ibarət olsun, otları da ağac budağında plastilindən hazırlaya bilərsiniz. Çəməni biraz müxtəlif formada, qeyri-simmetrik hissələrlə kəsdim ki, daha çox mamura bənzəsin. Yəni, ağac qabığı üzərində göbələk olan yerlərdə adətən mamur olur. Ona görə otu kiçik hissələrindən və qeyri-simmetrik kəsməyə çalışın ki, təbii görünüş əldə edə biləsiniz. Növbəti videolarımızda plastilindən daha fərqli və müxtəlif əl işləri hazırlayacağım. Və bizi izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.